İlk növbədə dinin əsas bölümlərdən biri də peyğəmbərlərə imandır. Elə ilk olaraq bu mövzu üzrə başlayaq. Peyğəmbərlik anlayışı nədir? Əlbəttə, peyğəmbərlik mövzusu bütün səmavi dinlərin əsas konsepsiyasıdır, əsas müddəasıdır, əsas imanın şərtidir. Yəni, hər bir peyğəmbərin zamanında, Allahın salamı olsun onlara, o peyğəmbərə iman gətirənlərin əsas imanın əsas şərti həmin peyğəmbərlik olur. Amma mən istəyirəm ki, elə bu nübuvvət ki, ərəb dilində peyğəmbərlikə nübuvvət deyirlər, o nübuvvət sözünün mənası barədə və hansı kökdəndir və o, çünki peyğəmbərlik anlayışı aydın olsun deyə gərək bu məsələlərə qısa da olsa, işarə eləyə qısa da olsa fikir verək. Nübuvvət sözü ya ümumiyyətlə nəbi sözü ki, peyğəmbərə nəbi deyirlər ərəb dilində, nəbi sözü ya nəbə sözündən götürülüb, ya nübuv sözündən götürülüb. Hər iki ehtimal var. Amma mən elə bilirəm ki, ikinci ehtimal düzdür, az işdənsə də daha doğrusu odur. Nəbə, əgər nəbə sözündən götürülsə ərəb dilində, o zaman nəbə ərəb dilində mühüm xəbərə deyirlər. Yəni, nəbi olur xəbər gətirən, müxbir, xəbər verən olur. Amma nubuv sözündən olsa, ərəb dilində nəbuva irtifa mənasındadır. Yəni, yüksəliş və ucalıq deməkdir. Ona görə nubuvvət əgər nubuv sözündən olsa, nəbi sözü nubuv sözündən olsa, o zaman mənası bütün insanlardan yüksəkdə duran, bütün insanlardan məqamları ali olan bir varlığa və insanlara, bəşərin bəzi nümayəndələrinə peyğəmbər deyilir. Və ona görə dedim ki, o irtifa, yüksəliş və o məqamın ali olmasına görə çox böyük ehtimal ki, ikinci ehtimal daha doğrudur. Amma bu, əlbəttə, onun lüğəti mənası, nəbi sözünün lüğəti, kökü hardan götürülüb. Amma nübuvvətə biz istəsək tərif verək. Nübuvvətə iki cür tərif verməmsə. Ümumiyyətlə, mən həmişə xoşlayaram ki, hər hansı bir mənanı, hər hansı bir məfhumu izah eləyəndə ona iki cür tərif verilsin. Biri onun öz mahiyyəti izah olunsun. Biri isə onun vəzifəsi izah olunsun. Çünki bəzən vəzifə cəhətindən olunan tərif daha dolğun olur, daha insanlara aydın olur, daha insanlar aydınlaşır insanlar üçün. Məsələn, elə imamlarımız da bu üslubdan istifadə ediblər. Yəni, daha doğrusu onların bizə öyrətdiyi üslublardır. Peyğəmbər və imamlarımızın Allahın salamı olsun onlara. Onları, məsələn, bir dəfə onlardan ağlı soruşanda onlar ağla mahiyyət baxımından tərif veriblər. Məsələn, ağıl bir cövhərdir, nurani bir varlıqdır. Amma bir dəfə isə soruşanda vəzifə baxımından deyiblər. Məsələn, ma obidə bihir rəhman və qtusibə bihir cinan. Ağıl odur ki, onunla Allaha ibadət olunar və onunla cənnət əldə olunar. Bu, ağlın mahiyyət tərifi deyir. Bu, ağlın vəzifə tərifidir. Yəni, ağlın vəzifəsi budur ki, bizi Allaha ibadətə aparsın, cənnət ondan əldə olunsun, salih əməllər və s. Ona görə biz eləyə bilərik ki, bu, o mənanı bura tətbiq eləyək. Nübüvvətə bir dəfə mahiyyət baxımından tərif versin, deyəcək ki, nübüvvət bir ilahi bir məqamdır ki, Allahdan insanlara yönələn, insanlardan Allaha yönələn bir dənə ilahi bir məqamdır. Yəni, nə deməkdir insanlardan Allaha yönələn? Yəni, bəzi insanların içərisində müəyyən və məhdud insanlar var ki, onlar Allahla ya birbaşa, ya mələk vasitəsilə, ya ümumiyyətlə elə desək, vəhiy vasitəsilə Allaha yetişiblər, Allahla rabitə qurublar və Allah Taala onlara şəriət və kitab və s. suhuflar, indi bəzi peyğəmbərlərə suhuflar, bəzilərinə kitablar, bəzilərinə şəriət nazil olunub. Amma vəzifə baxımından biz peyğəmbərliyə tərif versək, o zaman deyəcək ki, bəli, yenə də o bir ilahi bir məqamdır ki, Allahdan insanlara, burada və Allahdan insanlara yönələn bir ilahi bir məqamdır. Nə deməkdir Allahdan insanlara yönələn? Yəni, Allahın əmrlərin, Allahın hökmlərin, Allahın insanın dünya və ahirət saadəti üçün insanları düzgün yola hidayət eləyən, insanları düzgün yola irşad eləyən insanlara peyğəmbərlər deyilir.